Fevralın sonunda, martın ilk həftəsi ərzində Zəngilan rayonunun Ağalı kəndinə daha 20 ailə köçürüləcək. Bunu Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev deyib. O köçün iki mərhələdə həyata keçiriləcəyini bildirib. Evlər hazırdır, artıq həmin evlər tikintisini başa çatıb və öz sakinləri, Ağalı kəndi sakinləri gözləyirlər. Bütün infrastruktur və xidmət deməli strukturları artıq fəaliyyətdədir və onlar artıq birinci mərhələnin köçürməsində hamısı artıq fəaliyyət göstərir. Dost, Kobiya, bank, artıq marketlər mövcuddur və digər. Bütün sahələr artıq mövcuddur və həmin bu sahələrdə, xidmət sahələrində bizim Ağalı kəndi sakinləri çalışırlar. Növbəti köç deməli 20 ailənin köçü, onlarla da artıq məşğulluq barədə məlumatlar bizə daxil olub, artıq bəzi qurumlarla da görüşlər də həyata keçirilib. Qeyd edək ki, böyük qaydışın ilk mərhələsi 2022-ci ildə həyata keçirilib. Zəngilan rayonunun Ağalı kəndinə 326 nəfərdən ibarət 66 ailə köçürülüb. Vahid Hacıyev, Cəbrayıl və Qubadlıda da ilk kəndlərin layihələndirilməsinin həyata keçirildiyini bildirib. Hər bir rayonda ən azı 2 kənd, amma bu il ərzində daha çox kəndlər layihələndirilməsi həyata keçiriləcək. Bütün bu mərhələli şəkildə davam olmalıdır. Əlbəttə ki, onlar tikinti başlanılmalıdır və tikinti də adətən bir il yarım sürür. Tam dəqiq vaxtı mən deyə bilmərəm. Əlbəttə ki, bizim 22-26-cı ilin planımız var. O plana əsasən artıq dövlət proqramımız var. O plana əsasən kifayət qədər minlərlə insanın köçməyi var. Əlbəttə ki, bu illər ərzində köç kifayət qədər böyük bir köç nəzərdə tutulur. Prezidentin xüsusi nümayəndəsi hər bir rayon ərazisində ən azı 2 kəndin layihələndirilməsinin gündəmdə olduğunu bildirib.